Değerli izleyicilerimiz, bildiğiniz gibi biz Beyləqan rayonu Öyrəndala qəsəbəsindəyik. Biz bugün Dadaşzadə Kənanın anım günündə iştirak elədik və qəsəbə şəhidlərimizi də ziyarət etməyə özümüzə borc bildik. Bugün Zəfərə Doğru Az Sayt adından Azərbaycan Respublikasının ərazi bütövlüyünün qorunması uğrunda Qarabağ Vətən müharibəsində gedən döyüklərdə qəhrəmancasına döyüşərək, torpağına, millətinə, sədaqətini şirin qanından keçərək sübut edən və şəhadətə ucalaraq şəhid olan Yalçın Dadaşzadə vətən qəhrəmanı diplomu ilə təltif olunur və biz bu diplomu Zəfərə Doğru Az saytının adından yolcu müəllimə təqdim edirik. Yolcu müəllim, bax bu müəllimə xanımla birlikdə, Telli xanımla birlikdə sabahları bizim bu diplomumuzu Dadaşzadə Yalçının ailəsinə təqdim edəcək. Buyurun. Çox sağ olun. Minnətdarım, sağ olun.